İsveçin NATO-ya üzvlüyü məsələsində Türkiyənin narahatlıqları konstruktiv şəkildə cavablandırılacaq. Bu barədə İsveç Xarici İşlər Nazirliyinin saytında məlumat yer alıb. İsveç Xarici Siyasətinə dair sənədi parlamentə təqdim edən Anlində İsveçin NATO üzv olması ilə Türkiyənin təhlükəsizliyinə töhfə veriləcəyini vurğulayıb. Ett NATO-medlemskap kan också förändra förutsättningar för krigsmaterielexport inom vårt nationella regelverk. Məqsədimiz Türkiyənin şərtlərlə bağlı konstruktiv yanaşma ilə irəliləməkdir. Terrorla mübarizədə biz də eyni fikirdə olan insanlarla birlikdə hərəkət edəcəyik. Ölkənin yeni terror qanunu iyulun 1-dən qüvvəyə minəcək və ölkəmiz NATO-ya üzv olmaq və silah ixracı üçün nəzərdə tutulan şərtləri dəyişdirə biləcək.